Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu atomun quruluşu ilə bağlı hesablamalardır. Bildiyiniz kimi bizim dövri qanun və dövri sistemə aid əlavə video çəkliqlarımız var və bu video çəkliqlər ərzində siz mövzunun nəzəri hissəsini dərk etməyə çalışırsınız, lakin bu video çək vacib idi. Çünki hesablamaları o videolarda biz toxunmurduq və məsələ və tapşırıqları necə həll etmək lazımdı, təbii ki, biraz qaranlıq idi. Ono görə də belə bir video gəldi və mən bu videonu ərsiyə gətirmək üçün gördüyünüz başlıqlar altında müxtəlif məsəl nümunələri topladım və belə bir videonu hazırladım. Eee bu arada yeni bir məlumat var sizin üçün. Deməli valialiyev.jimdofree.com artıq ixtiyarınızdadır. Video halında paylaşa bilmədiyimiz materialları mən ora yerləşdirirəm. Bu materialların siyasına infoqrafiklərimiz tədris proqramlarımız, həmçinin resurslarımız, bütün bunlar hamısı həmin saytın daxilində yerləşdirilir. Yəni ümumiyyətlə video halında sala bilmədiyimiz hər şey həmin saytın daxilində öz yerini alır. Videonu izlədikdən sonra keçib baxmağınızı tövsiyə edirəm. Linki aşağıda tapa bilərsiniz. Beləliklə biz başlayırıq. İlkin olaraq gəlin danışaq elektron sayı əsasında valentliyin təyinindən Valensliyi haqqında məlumatınız böyük ehtimalla var. Əgər yoxdursa, valensliyi ilə bağlı video çarxımız var, onu izləyin, məsləhətdir. Valensli sayını daha doğrusu elektron sayını valensliyə əsasən izi təyin edirik. Belə bir məsələmiz olsa və desək ki, valens elektronlarının sayı 5 olan 3-cü dövr elementinin normal halda neçə orbitalı boşdur? İlk öncə biz bu məsələni həll etmək üçün həmin o elementin 3-cü təbəqəsinə 5 elektron vermək üçün ona elektronlar paylaşmalıyıq. Baxın bu ilk iki təbəqəni mən özüm yaratdım. Əsas məqsəd oydu ki, 3-cü təbəqəyə 5 elektron düşsün və hal-hazırda onun 3-cü təbəqəsində 5 elektron var. Və bundan sonra onun 3-cü təbəqəsinin konfiqurasiyasını, yəni ə, qısa elektron formulunu belə deyək, yazırıq və bu zaman orada d yarım səviyyəsinin olmasını unutmuruq. Çünki nəzəri kursdan bilirsiniz ki, orada d yarım səviyyə var və həmin d yarım səviyyəyə elektron keçə bilər. Normal halda isə orada elektron olmur. Və burada aydınlıq ki D-dəki 5 xananın hamısı boş olduğu üçün yəni ki D-nin quruluşu haqqında məlumatınız var. Digər videolarda izah etmişdik. D-dəki 5 xananın hamısı boş olduğu üçün burada bizim cavab variantımız 5 olur. Yəni D-nin 5 orbitalının hamısı elektronlardan azaddır, yəni boşdur. Növbəti tapşırığımız belə bir tapşırıqdır. D seranın nömrəsi 12 olan X-in Da dostu X ilə elektron formululu 3s2 e, 3p5 olan Y əmələ gətirə biləcəyi birləşmənin neçə elektronu olar? Yəni belə bir maraqlı məsələ verilib. İlkincə biz nə edirik? X-ın 12 elektronlarını təbəqəyə düzürük və onun e, valent təbəqəsinin quruluşuna əsasən valentliyini təyin edirik və X elementimiz olur 2 valentli. Bunon sonra y elementimizlə də eyni şəkildə iş aparırıq və y elementimiz bir valentli olur. Niyə x-in 2 valentli, y-in 1 valentli olmasına isə biz, eee, izah etmişdik başqa bir video çək videomuzda. Həmin video çəkiyi e, izləməmisinizsə izləyirsiniz. Bu mövzu səhv etmirəmsə oksidləşmə dərəcəsi və valentlik mövzusudur və orada izah olunur bu. Bunun haqqında məşqalı qruplarımızda təbii ki, ətraflı məlumat verəcəm e, izleyicilərimiz üçün. Və bundan sonra da bizim burada xy2-nin çərçivəsində olabilecək bütün elektronları tapmaq istəsək əgər, niyə formula xy2 oldu? Əvvəlcə bunu izah edək. X-in variantlığı deməli çıxdı bizdə 2, y2 valentliyi 1 çıxdı. Ona görə də formul xy2 oldu və burada da elektronları topluyuruq. X-in 12 elektronu var, y-in isə 17 elektronu var. 2 dənə y olduğu üçün o da 2-yə vurulur və nəticədə cavab 46 alınmış olur. Növbəti slaydımızda bir atomlu ionun tərkibi ilə bağlı hesablamalara baxırıq. Belə bir məsələ verilsə və desə ki, x-3, x+3 və x+5 ionlarının da elektronların sayı 40-a bərabərdir. X atomunun nüvəsinin yükünü tapın. Elə bir məsələni həll etmək üçün ilk öncə X-3-ün 3 üç elektron aldığını bilirik. Bunun haqqında biz havaşarımetodu adı altında bir video hazırlamışıq. Əgər alınıb verilən elektronların sayı ilə bağlı probleminiz varsa, dərəcə dəyişməsi ilə bağlı probleminiz varsa, havaşarımetodumuzu nəzərdən keçirin. Onun video çarxı da var. Və X+3 3 elektronu itirib və X+5 isə 5 elektronu itirib. Və bunları ümum hullədə belə deyə bilərik ki, hər üçündə eyni sayda proton var. Yəni itirilən elektrondur. Əgər üçünün də simvol x isəsə, deməli üçündə də eyni sayda proton var. Bundan sonra davam edirik. Yazırıq ki, x^3 + 3^3 - x^x = x - 5. Yəni niyə bütün bunların hamısını toplamaq üçün bərabər olacaq bu ifadəmiz 40-a. Yəni burada cəmi 40 elektron var deyir, deyə Mən X-dan itirilən elektronları çıxır, X-in aldığı elektronları isə üstünə gəlirəm və ümumi ifadəni bərabər eləyirəm 40-a. Bundan sonra 3x45 çıxır və x-ımızın da qiyməti 15 çıxır, cavabımız C variantı alınmış olur. Növbəti slaydımızda çoxatomlu ionlarla bağlı hesablamalara baxırıq. Belə bir məsələ verilisə, desək ki, Cr2O7 üstündə n ionunda 106 elektron var. n-i müəyyən etməyimizi istəsə və xromun və oksigenin elektron saylarını da orada göstərsə, ilk öncə belə bir iş görərik. Ə cavab biraz tez gəldi. Ola bilsin ki, animasiyalarda biraz problem olur. Olsun, normaldır. İlkincə yazarıq ki, 4 ə, 2 * 24, yəni xromatolların sayı 2 dənədir, ona görə və 7 * 8, çünki oksigenlərin də sayı 7 dənədir. Bərabərdir bu ifadənin qiyməti 104 alınar. Bizdə 106 elektron olduğu deyilir. 106-dan 104 çıxarırıq, görürük ki, 2 elektron artıqdır. Bu o deməkdir ki, e-nin qiyməti -2-dir və cavabımız alınmış olur. Növbəti məsələmizdə bizə deyir ki, XO4N ionunda 50 elektron var. XO4N ionu metal 3 müsbət ionu ilə metal 2XO4 3 tipli birləşmə əmələ gətirir. X elementinin dövri cədvəldə yerləşdiyi qrupu müəyyən etməyimizi bizdən istəyir. Belə bir məsələni həll etmək üçün ilk öncə valentliklər yada düşür. Burada Valentli olaraq metalın valentliyi 3dir çünki XO4-ə indeks olaraq 3 təyin edilib və XO4-ün öz valentliyi isə 2dir çünki metala indeks olaraq 2 təyin edilib. Bu zaman burada XO4-ün valentliyini 3 kimi göstərsək onun yükü -2 olar və buradan N-in qiymətini biz artıq təyin etmiş oluruq ki, N = -2-yə. Proses davam edir. XO4- -2-də X-ı bilmirik, yəni nə qədər elektron saxlayır bunu bilmirik. Amma bilirik ki, həmin o x + 4 vurulsun oksigenin elektronları, yəni 8 bərabər olmalıdır. Deməli, + 2 də var. Üzr istəyirəm, yükü də nəzərə alaq. 2 elektron da bütün ümumi cəmin üzərinə gəlirik və cəm olaraq alırıq 50. Buradan da x-i də hesablayanda x bərabər olur 16-ya. Bununla işimiz bitmir. Bundan sonra götürürük onun t elektronu. Təbəqələ üzrə paylaşdırırıq və bu zaman son təbəqəyə 6 elektron düşür. Onda yarım səviyyələri keçiririk, qısa elektron formululu halına salırıq və məlum olur ki, bu element 6-cı A qrupunun elementi imiş və cavabımız da D variantı alınmış olur. İndi isə gəldik maraqlı bir mövzuyə. Bəzi terminləri bilmək tələb edən tapşırıqlar. Bəli, belə bir maraqlı mövzu var. Bəzən olur ki, məsələni həll edə bilməməyimizin səbəbi hansısa terminləri yaddan çıxartmağımızdır. Ona görə Mən həmişə şey demişəm, kimya e, riyazət deyil. Yəni təkcə hesablamalar apararaq kimya öyrənmək olmaz. Terminləri və qaydaları da bilmək lazımdır ki, yəni riyazi biliyiniz onlarla üst üstə düşsün və bir nəticə versin. Belə bir cədvəl verilsə və desək ki, cədvələ əsasən elementin valens elektronlarının sayını müəyyən edin. Bu cədvəldə ionlaşma enerjiləri verilib və elementlər verilib. Bilmək lazımdır ki, ionlaşma enerjisi nədir? Neytral atomdan bir elektron qoparmaq üçün lazım olan enerjidir. Burada ionlaşma enerjilərinin müxtəlif qiymətləri var. Mənim diqqətimi cəlb edənlər isə dairəyə alıram. Burada görürəm ki, üç rəqəmli, daha doğrusu, e, bəli, üç rəqəmli ədədlər və dörd rəqəmli ədədlər var. Mən üç rəqəmli ədədləri dairəyə alıram. Və burada fikir verirəm ki, X-ın E1 enerjili səviyyəsindəki, daha doğrusu, E1 ionlaşma enerjisi e, 191, sonra E2 580, E3 874, amma E4 çox yüksəlir. Yəni aydən artıq yüksəlmə baş verir burda. Digərində y-də isə birinci var və sonra 1-dən 1-ə yüksəlmə baş verir. Z-də isə ikisi gəlir və sonra yüksəlmə baş verir. Bunlara əsasən nə deyə bilərəm? Bunlara əsasən deyə bilərəm ki, ionlaşma enerjisinin tərif yeri gəlmişkən burdadır. Onu deyə bilərim ki, X valensiya bölgəsində 3 elektron saxlayır. Bunu hardan bilirəm? Çünki mən o 3 elektronu qoparandan sonra qoparmaq istədiyim 4-cü elektronu dolu oktetdən çıxarmalı oluram və siz bilirsiniz ki, dolu oktetdən elektron çıxarmaq həmişə böyük enerji başa gəlir. Ona görə də yəni E4-ün enerjisi təbii ki, ilç üçündən daha fərqlənməlidir. Bundan sonra biz Y haqqında eyni şeyi deyə bilərik. Y isə 1 elektronunu mən rahat çıxarıram, digərləri isə dolu oktetə düşür. Ona görə də Y-nin Təbəqələ üzrə elektron paylanması belə olur. Z-də gəldiyimiz zaman da, eee, Z-də gəldiyimiz zaman da Z-də bizdə burada ikisi e, valens təbəqədədir və orada e, deməli 8 isə ondan əvvəlki, yəni doloqtetin içərisinə düşür. Onun yerində biz də burada valens elektronu olaraq 2 qəbul edə bilərik. Valens elektronlarının ardıcılığı ilə düşsə əgər bunları, D variantı alınır. X-ın valens elektronlarının sayı ən böyükdür, ondan sonra daha kiçik olur z-də və ondan da kiçik olur, deməli y-də. Yəni ki 3 1 və səhv 3 2 və 1 ardıcıllığı ilə düzürmüş olurlar. Növbəti məsələmizdə deyir ki, x3y2 molekulunda 90 elektron var. X2 müsbət və y3 mənfi ionlarının izoelektronlu olduğunu bilərək x və y-nin proton sayının cəmini tapın. Burda izoelektronlu atomlar haqqında biz məlumat vermişdik. Burda da məlumat verilmişdi. Dövrü qanununda bir o qədər çox məlumat verilməsə də, kimyənin ümumi anlayışları bölməsində biz izoelektronlu terminini öyrənmişdik və sizə bu haqda məlumat vermişdik. Burda izoelektronlu atom bilincisiniz ki, elektron sayıları bərabər olan hissəciklərə deyirik izoelektronlu hissəciklər. Və burada biz bu yükləri uyğun olaraq formulaların üzərinə yazırıq. Bunu niyə belə rahat yaza bilirəm? Çünki indekslər bunu mənə deyir. Yəni x-in əgər y-ə verdiyi indeks 2dirsə, deməli onun yükü 2 müsbətdir və y-in də x-ə verdiyi indeks əsasında bunu yaza bilirəm. Yəni ordakı yükləri beləcə qoyuram yerinə. Daha doğrusu o mənə yükləri verib, mən indeksləri yaza bilirəm bu şəkildə. Bundan sonra yaza bilərəm ki, x - 2 = y + 3 Bunu da sən yaza bilərəm. Çünki burada e, mənə deyir ki, onlar izoelektronludurlar. Yəni onların elektron sayıları bir-birinə bərabərdir. Və ona görə də mən e, itirilən və qəbul edilən elektronların sayını nəzərə alaraq apardığım e, hesablamalardan sonra onları bir-birinə bərabər eləyə bilərəm. Bundan sonra yaza bilərəm ki, 2x + 2y = 90-a. Bunu 3x + 2y daha doğru. Bunu niyə yaza bilərəm? Çünki burada mənə deyir ki, Burda fikir verirsiniz sizə deyir ki, x3y2 molekulunda 90 elektron var. Xz y2 molekulunda 3 dənə x 2 dənə y olduğu üçün bu da 90 eləyir. Bunları bir sistem tənliyi şəklində həll edə bilərsiniz. X-i 20, y-i isə 15 tapacaqsınız və burda x ilə y-nin cəmi isə təbii ki 35 alınır. Bu da eləyir C variantı. Növbəti slaydımızda elementin orta nisbətli kütləsinin hesablanması ilə bağlı tapşırıqları nəzərdən keçiririk. Belə bir məsələ var. Litiumun 6 və litium 7 izotopları var. Bilirsiniz, izotopların oxunuşu onların kütlələrinə görə aparılır, çünki çıra nömrələri eynidir. Eee, burada deyir ki, bunların atomlarının, eee, təbiətdə yayılma faizləri, yəni o kütlə payı deyir, müvafiq olaraq 7,3% və 92,7%-dir. Litiumun nisbi atom kütləsini hesablamağımızı bizdən istəyir. Belə bir tapşırığı həll etmək üçün nəzərə alaq ki, litium altının təbii dağılma faizi 7.3%dir və litium 7-nin təbii dağılma faizi 92.7%dir. Bundan sonra atom kütləsini tapanda bu ifadəyə fikir verin. Deməli, təbii dağılma faizlərini vururam onların kütlələrinə, yəni 6-nı 7.3-ə və 7-ni 92.7-yə vururam. Alınan cavabları toplayıb 100-ə bölürəm. Yəni, niyə 100-ə bölürəm? Çünki bu təbiətdə yəlima faizlərinin cəmi təbii ki 100 yüz eləməli idi. 100-ə böləndən sonra da bu ifadə hesablanır və nəticədə 6.927 alınır. Buna da bizim variantlar arasından ən uyğun gələn cavab 6.93 ilə D variantı olmuş olur. Növbəti bir məsələmizdə isə bizə deyilir ki atom kütləsi sıra nömrəsindən 2 dəfə çox olan X elementi 0,2 mol Y ilə 19 qram XY2 birləşməsi əmələ gətirilmiş. X-in sıra nömrəsinin 12 olduğuna görə Y-in atom kütləsini bizdən istəyir. Belə bir məsələni həll etmək üçün X elementi haqqında bildiyimiz məlumatları yazaq. Bilirik ki, onun protonlarının sayı 12-dir. Bunu hardan bilirəm? Orda menə X-in sıra nömrəsinin 12 olduğunu deyir və mən də sıra nömrəsinin proton olduğunu bilirəm. Ona görə proton sayını 12 yaza bilərəm. O məsələnin içində var idi. Atom kütləsini tapmaq istəsəm 12 vur 2 yaza bilərəm. Bunu hardan bilirəm biz? Deyir ki, atom kütləsi sıra nömrəsindən 2 dəfə çoxdur. Ona görə də X haqqında hər şey artıq mənə məlumdur. Yəni X-in proton sayının 12, kütləsinin isə 24 olduğunu bilirəm. Bundan sonra davam edirik. Yaza bilərik ki, bu şəkildə bir reaksiya yaza bilərik. X-ə gələk y2 və alınar xy2. Buradan görərəm ki, nə qədər y2 reaksiyaya girirsə, o qədər də xy2 çəmələ gəlir. Bu çox vacib bir məlumatdır. Çünki bunun əsasında mən deyə bilərəm ki, 0.2 mol xy2 əgər 19 qramdsa, çünki bayaq mən artıq y2-nin miqdarı ilə xy2-nin miqdarını bir-biri ilə əlaqələndirdim. Yəni məsələdə mənə 0.2 mol y2-nin gəldiyi haqqında məlumat verilib. Artıq mən bu məlumatı xy2-yə aid eləyə bilərəm. Yəni bu yuxarıdakı tənlik ona görə mənim üçün var idi. Burada 0.2 molunun 19 qram olduğunu biləndən sonra 1 molunun isə neçə qram olduğunu bilmirəm. 1 molun kütləsi çıxır 95 qram. Mol dərsindən bilirsiniz ki, 1 molun kütləsi artıq bizdə MR deməkdir. Və artıq MR-i 95-ə bərabər eləyib oradan tənlikdəki məhsulu tapırıq və y də bərabər olur bizdə 35.5-ə. Bu da cavab variantı olaraq eləyir. y = 35.5 və cavabınız B variantı alınmış olur. İndirse e geldi mol anlayışı üzerinde kurulmuş hesaplamalarımıza. Mol anlayışı üzerinde kurulmuş hesaplamalara ait böyle bir mesele nözlerden geçirik. Deyir ki, altta %2-23 elektronu olan karbon neçə e, gram olar? Bu meseleyi həll etmək için ilk önce nözler almak lazımdır ki, 1 mol demək altta %2-23 demektir. Eğer karbonun 6 ə mol elektronu varsa onun kütləsi 12 qram elə məldir. Çünki karbonun bilirik ki, bir karbon atomunun 6 dənə elektronu var və molatom mol, mol molekula anlayışları haqqında da biz sizinlə danışmışdıq. Bunun haqqında da əgər probleminiz varsa, kütlə ilə bağlı hesablamalar videomuzu baxa bilərsiniz. Ə bundan sonra biz yaza bilərik ki, 1 mol elektron olsa, çünki o mənə deyir ki 1 mol, yəni 6.210 23 sayda elektron olsa, kütlə neçə qram gələr? Mən də x qram yazmışam. x = 2 qram almış olarım. Cavab variantımız olur y variantı. Eee, analoji olaraq belə bir məsələ verilir və ve deyir ki, maddəmiz C4D6-dır. E, Neutronların sayını bizə verib, N-a qədər neytronu var. Nə bilirsiz ki, Avogadro ədədidir və 1 moləyə uyğun gəlir. Yenə də mol anlayışı üzərində qurulub bu məsələ. Və bunun da kütləsi X qram olaraq verilib. Aşağıda bəzi əlavə məlumatlar var. Deuteriumun kütləsi və sıra nömrəsi verilib və həmçinin karbonun kütləsi və sıra nömrəsi bizə verilib. Davam edirik məsələnin həlli ilə. İlk öncə e, burada hamsa bir yerdə gəldi. İndi biz bir-bir buranı izə iləyək bilirik ki neytronların sayı e, deməli C4 e, e, D6 üçün neytron sayını tapmaq istəsək bu zaman 4 vurulsun 6 e, üstə gələk 1 vurulsun 6 bərabərdir 24 * 6 = 30 neytron. Yəni neytron sayını hesablamalı biz kimyanın ilk anlayışlarından sizi öyrətmişdir. Əgər problem varsa o videoya qayıdıb baxa bilərsiniz. Və ümumiyyətlə burada 30 mol neytron olduğunu bilirik. Baxın burada çox vacib bir məqam var. 30 neytron yox, 30 mol neytron. Çünki burada biz mol üzərinə hesablama aparırıq. Yəni biz e bir atomdan danışmırıq. 1 mol atomdan danışıırıq və bu 1 mol atomunda tərkibindəki subatom hissəcikləri 1 molə uyğun təyin olunmalıdır. Yəni bunu nəzərə alaq. Kütlə olaraq C4 D6-nın kütləsini tapsaq, burada 6 da dursa 12 vurulsun 4 də 6 vurulsun 2 bərabərdir 60 da bunun kütləsi olur. Bu zaman gözəl bir tənasüb alınır. Deyirik ki 30 mol neytron olanda bunun kütləsi əgər 60 qram olurdsa, 1 mol neytronların da bunun kütləsi olar x qram və buradan da x-ımızın qiymətini hesablayırıq. x बराबर olur 2-yə. İndi isə gəldik vizuallaşdırılmış tapşırıqların həllinə. Vizuallaşdırılmış tapşırıq belə tapşırıqlar deyirəm. Yəni bunların içində sxemlər, qrafiklər, müəyyən təsvirlər olur və e, məsələni həll etmək üçün o təsvirlərdən baş çıxarmağınız tələb olunur. Bu məsələdə bizdən istədiyiksin nüvəsindəki protonların sayıdır və bu çox zaman problem olur. Yəni şagirdlərimiz tərəfindən çox e, belə deyək də çətin tapşırıqlardan biri hesab olunur bu. Şəkildə elektronlar təbəqələrin üzərindəki qara dairələrlə göstərilir. Bunu başdan qeyd edirik. Yəni bu gördüyünüz dairələr, qara dairələr, yəni o kürelər əslində bu ionun sahib olduğu elektronlardır. Onları təbəqəyə bölüblər. Fikir verisiniz görərsiniz ki, birinci dairənin içində 2-si, ikincisinin içində 8-i, üçüncüsündə isə 2 dənə var. Yəni ki, bu elektronların təbəqələrə bölünməsi qaydasına da uyğun gəlir. Bundan sonra biz prosesdən əvvəli və prosesdən sonranı göstərə bilərik. Prosesdən əvvəl dediyimiz zaman x sıfırın olduğu ise başa çıkılır. Prosesden sonra dediğimiz zaman ise e, diğer ise yani şekilin olduğu ise başa çıkılır. Bundan sonra değeri ki x 0 Xn yani üçünü bilmirik. Değeri ki a kadar elektron prosesten evvel var idi. 4'ü çıkıldı ve 12 elektron kaldı. 12'ni hardan aldım. Daireler sayıra kalıram tabii ki. Bundan sonra a çıkılsın 4 beraberdir 12 olsa buradan a'nın kıymeti 16 olar. Bu adi bir riyazi hesab olmadı. Ve demeli bunun 16 tane elektronu var imiş neytral halda. Ve biz deyirik ki eğer neytral halda Elektron sayı proton sayına bərabərdirsə bu zaman yaza bilərik ki proton da bərabərdir 16-ya. Və dolayısı ilə biz bu X atomunun proton sayını da hesablamış olduq. İndi isə gəldik həlli əlavə riyazi bilik tələb edən tapşırıqların həllinə. Burada bir e, məsələ var ki bu məsələlərin riyaziyyat hissəsi kimya hissəsindən daha ağır olur. Yəni şagirdlərindən müəyyən bir riyazi məsələləri bilmək tələb olunur, bunları həll etmək üçün. B bir məsələ verilib. AX2 müsbət və BY3 mənfi ionlarının elektronlarının cəmi 20-dir. X-in protonlarının sayı Y3 müsbətinin elektronlarının sayından 3 dəfə çoxdur. Buna görə Y-in protonlarının sayını bizdən hesablamamızı istəyir. Belə bir məsələni həll etmək üçün ilk öncə sistem tənliyinin nə olduğunu bilmək lazımdır. Yəni ona görə dedim ki, bu bir e, belə deyək də riyazi bilik tələb edən tapşırıqdır. Çünki bu məsələnin həll yolu sistem tənlikdən keçir. Belə bir ifadələr yazsaq, yazsaq ki, x 2 müsbət üçün proton sayı bərabərdir a-ya, elektron sayı bərabərdir a-dan çıxırıq 2-ni. Çünki 2 müsbətdir. Və y üçün, 3-mənfi üç üçün proton sayını b-yə bərabər eləyərik, elektron sayını bərabər eləyərik b üstəgəl 3-ə. Yəni b-dən 3 vahid çox. Bundan sonra yaza bilərik ki, əlavə bir e, deməli y qəbul eləyərik. Orda məsələdə danışdığı üçüncü y də o y 3 misbat. Bunun üçün də proton sayı b, elektron sayımız bərabərdir. b - 3-ə. Bundan sonra şərtdə verilənlərə uyğun olaraq bir-bir tənlik yaza bilərik. Deyirik ki, a - 2 + b + 3 = 20-yə. Çünki bunların elektron saylarının cəminin 20 olduğunu deyir. Yəni bu 20 hardan gəlir? Baxın bu 20-ni əldə etmək üçün mən bunların elektronlarını topluyuram. Yəni a - 2 ilə b + 3-ü topluyuram və cavab 20 eləməlidir. Burda ikinci tənlik olaraq da sistemə yazıram ki, a = 3 * b - 3. Bu da niyə belədir? Çünki deyir ki, x-in protonlarının sayı y3 müsbətinin elektronlarının sayından 3 vahid çoxdur. Yəni ki, x-in protonlarının sayını tapmaq üçün siz bu y3 müsbətinin elektronlarının sayını 3-ə vurmalısınız və bu ifadə də buradan alınır. Bu gözdən sistem tənliyi həll olunur və tənliyi həll etdikdən sonra a = 12 b = 7 60 oluruq. Və a-nın qiyməti bizdə deməli ə, hara gedir? X-in protonlarının sayına gedir. Bizə lazımdır y-in protonlarının sayı, y-in protonlarının sayı isə b-nin qiymətidir və b-nin qiyməti isə bizim ə, cavab üçün 7-yə bərabər olmuş olur. Bir video dərsimizin daha beləcə sonuna gəldik. Sürətli kimya kursumuz bilirsiz ki, mövzular üzrə hazırlanmış silsilə video dərslərdən, hər video dərsi qiymətləndirmək üçün hazırlanmış qiymətləndirmə vasitələrindən, yəni test tapşırıqlarından, elektron formada təbii ki, bunlar və interaktiv dərs qeydlərimizdən ibarətdir. Və siz istəsəniz həmçinin bizim sinxron distant dərslərimizə qatılıb, müəllimə öz suallarınızı da verib, istədiyiniz məsələləri həll etdirə və faydalanıla bilərsiniz dərslərimizdən. Beləliklə gələcəyin dərslərindən bu gün faydalanının deyirik. Bu video haqqında isə bilirsiz, videonu bəyənmək yaddan çıxmır. Paylaşsanız gözəl olar və şərh yazsanız lap ələ olar. Biz də şərhlərinizi oxuyarıq, görərik ki, bizlə vəziyyətiniz necədir. Videoları başa düşürsünüzmü? Ümumiyyətlə tərifiniz, iradınız və s. elə var mı? Buna sonraki bütün videolarda olduğu kimi bu videonun da aşağı hissəsində kvizimiz var. Siz də o linkdən daxil olub kvizimizi işləyin. Əgər nəticəniz 80%-dən aşağıdırsa, qayıdın video dərsinizə bir də izləyin və qayıdıb quizimizi bir daha işleyin. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çağırışlarda görüşənə qədər deyirəm. Hələlik